Peki, geze geze. Realdasız. Bəli, Lahıç Tarix Mədəniyyət Qoruğu yeni konsepsiyası hazırlanır və tipoloji memarlıq konsepsiyasından çıxmamaqla ərazidə bərpa işləri aparılacaq və eyni zamanda burada olan müxtəlif yaşayış tikililəri müəyyən standartlar və qaydalar çərçivəsində tikintisi icra olunacaq. Misal üçün burada yalnız 1-2 mərtəbə evlərin tikilməsinə icazə verilir. Onun artıq yüksək tikililərin tikilməsinə icazə verilmir. Ümumiyyətlə, ərazidə aparılacaq tikinti bərpa işləriyle bağlı daha detallı məlumatları bizə Lahıç Tarix Mədəniyyət Qoruğunun direktoru Kemal Əliyev bizə detallı məlumatları verəcək. Hoş gördük Kemal müəllim. Hoş gəlmisiniz. Hər birinizi Lahıcdan salamlayırıq. Və Lahıç Tarix Mədəniyyət Qoruğunun yeni konsepsiyası belə olacaq ki, Lahıç qəsəbəsində istənilən tikinti 8 metrdən artıq yüksək olmamaq şərti ilə tikintisi həyata keçirilir və ərazimizin dağlıq ərazi olduğuna görə və həmçinin bizim qəsəbədə olan tikintilərin hər biri çay daşından istifadə olunmaqla xüsusi çətirlər qeyd olunur bizim binalarda. Həmin çətirlər ərazinin seismik olduğuna görə elastikliyi verir divara. Seismik oynamalar olan zaman divardan daşların sürüşməsinə imkan vermir. Və konsepsiyada xüsusi nəzarət olunan tikintilər üçün biri budur. Bundan əlavə konsepsiyamızda sizin gördüyünüz kimi Lahıç qəsəbəsində hər bir şəxs əsasən turizmdən dolanır. Yəni bunlar sənətkarlar və sənətkarlardan əlavə bunlar dağ bitkiləri, bitkilər yaratmaqla məşğuldur. Bitki gətirib çaylar düzəldib satırlar, ədviyyatlar düzəldib satırlar. Bunların üçün müəyyən şərait yaradılacaq. Bəli, bunların hər biri üçün, yəni satışına tam sərbəst satışı həyata keçirilsin deyənə, onu saxlamaq şəraiti üçün, həmin avadanlıqlar qurutması üçün, paketlənməsi üçün hər bir avadanlıq nəzərdə tutulur bu konsepsiyamızın içində. Konsepsiyanın əsas fəaliyyətlərindən biri odur ki, ortalıqda olan, yəni kimsə onu özü eləyəndə baş plansız eləyir və hər bir adam bunu nəzərdə tuta bilmir. Bizim əsas fəaliyyətimiz olacaq ki, Lahıç qəsəbəsinin həm sənətkarlığı, həm əhalinin yaşayışı, həm turistin sərbəstliyi üçün biz baş plan hazırlayacağıq. Bəli. Bu gedişatla bizim həm sənətkarımız rahat, sərbəst, öz əl işini fərqləndirib sata biləcək, həmçinin gələn turistlərimiz sənətkarların yanında birbaşa onun elədiyi işi özü yoxlayıb, özü işləyib də ala bilər. Burada ərazidə tikililər biz müşahidə edirik. Dam örtüyü ilə bağlı sizdə bildiyimə görə işlər icra olunacaq. Bəli, dam örtüyü ilə bağlı bizdə xüsusi dam örtüyləri, yəni qədimdə olduğu kimi ilkin dəmirlər yarandığı kimi eləyəcəklər. Yəni döymə dəmirlə hər biri olacaq və indiki müasir ağ dəmirlə istifadə olmaz. Bizim konsepsiyamıza ziddir o. Ancaq bizim evlərin hər birinin üstündə köhnədən izolyasiya qatları var, torpaq izolyasiya qatları var. O ağ dəmir olanda o temperatur içəridə qalmır. Yəni yayda daha çox istidir, qışda daha çox soyuq olur. Bizdə qışda qəsəbənin özündə -24 dərəcəyə qədər soyuq olur. Ona görə əhalinin nəzərdə. Avtomobillərin hərəkəti ilə bağlı müəyyən qaydalar var burada. Bəli, avtomobillərin hərəkəti ilə turistlərin maşınlarını biz bariyerlər quraraq turistlərin maşınlarını içəri buraxa bilmirik. Ona görə ki, bizim qəsəbənin altında 2000 yaşı olan kanalizasiya sistemi var. Onlar çay daşı ilə çəkilir və həmin kanalizasiya sistemi üçün biz maşınları üstündə buraxanda o yatma baş verir orada və onun artıq kanalizasiya sisteminin işləməmə təhlükəsi var. Ona görə biz hər bir turistlər daxil olanda onlardan xahiş edirik ki, nəqliyyat vasitəsini qoyun, sadəcə gəzməyə bizə davam edin. Yəni, nəqliyyat vasitəsi ilə nə onlar sənətkarları görə biləcəklər, nə Lahıcın tarixini görə biləcəklər, bir tərəfdən də avtomobillə tarixi məhv edəcəklər. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumatı üçün. Qeyd edim ki, biz Lahıç Tarix Mədəniyyət Qoruğunda mediatur təşkil olunub və biz hazırda bu ərazilərdəyik. Bununla bağlı bizim xüsusi reportajımız da olacaq. Hələlik isə bizim çatdıracağımız bunlardan ibarət idi. Realda qalın.